Herkese selamlar, kanalıma hoş geldiniz. Emektar artist Tunzalə Əliyevanın səhhəti yenidən pisləşib. Lent.az'ın məlumatına görə aktrisa bu barədə günün sədası verilişində danışıb. Sonuncu dəfə ağciyər və sümükdə törəmələr yaranıb. Şua aldım, amma təsiri olmadı. O ümidlə yaşayıram ki, yenidən sağalacam. Hərdən ağrılar olanda üzümü örpəklə örtürəm. İnsan içinə çıxanda xəstəliyimi yansıtmamağa çalışıram. Qızım hər dəfə soruşur, ana nə vaxt saçların olacaq? Deyirəm, vitaminlər yeyəcəm olacaq. Qeyd edək ki, Topuş bacı ləqəbli bir neçə ildir xərçəngdən əziyyət çəkir. Şiş əvvəl aktrisanın uşaqlığı yolunda idi. Daha sonra şiş çənəsinin böyrək damarlarına, ağciyərlərinə yayılmışdı.